Birinci trimester zamanı izlənən qüsurlar. Qarın ön divarının yırtıqları birinci trimester 11-14-cü həftə arasında izlənən qüsurlardandır ki, bunlardan onfalosel və gastroşizisi qeyd etmək olar. Bu zaman qarın boşluğu orqanları qarın ön divarında olan defekt sahəsindən bayıra çıxmış olur. Gastroşizis zamanı bunun üzəri membranla örtülmür, bağırsaqlar döliyənin maye içərisində sərbəst üzürlər. Onfalosel zamanı isə qarın boşluğu orqanları bir membranla əhatə olunmuş olur. Bu qüsurlar zamanı hamiləlik daha dəqiq detaylı müayinə olunmalıdır. Əgər əlavə xromosom patologiyaları yoxdursa, bu gastroşizis olan hamilələr əgər əlavə xromosom patologiyaları yoxdursa, bu defektlər olan hamiləlik sona kimi çatdırılır və bu qeyseriyyə əməliyyatına göstərişdir. Bu cür döllərin doğulduqdan sonra əməliyyat olunur və yaşama şansı 80-90% arasındadır.